Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda tam mərkəz hissədə Köhnə və Təzə bazara yaxın 2 və 9 sayılı məktəbə yaxın bir ərazidə, prospekt kənarında 16 mərtəbəli binanın aşağı mərtəbəsində, 4-cü mərtəbədə ümumi sahəsi 72 kvadrat metrdən ibarət 3 otağa düzəlmə, hazır kupçalı, nəqd və dövlət ipotekasına yararlı super təmirli bir mənzil çəkib təqdim edirik. Mənzilin qonaq otağı zalından təqdimat aparıb, döşəməsi əla növ parket döşəmədir. Dəyərli izləyicilər, mənzil hazır köçəşə vəziyyətindədir. Mənzilin mətbəxinə keçid mənzilin qonaq otağı zalındandır. Bu kompleksdə, bu ərazilərdə ən ideal qiymətə, ən ideal təmirli bir mənzildir. Mənzilin mətbəxidir, metlaq qranit istipoldur. Mənzilin kombi aparatı buradadır, qaz sayğacı bu şkafın daxilindədir. Mənzildə mətbəx mebelidir, sistemi kombidir, kombi radiatorun batareyaları vardır. Mənzilin dəhlizindən təqdimata davam edirik. Çox əlverişli bir təklifdir hazırda. Çıxarış kupça əldədir. Hissənin asan xidmət mərkəzindən notariat kontorda alqı-satqı edə bilərik. Dəhlizdən isə təqdimata aparırıq. Mənzilin giriş qapısıdır. Girişdə belə bir seyf qapı vardır. Görürsünüz, əla növ parketdir. Sanitar qovşaqlar sağ tərəfdə gəlişdə ayrı-ayrı sanitar qovşaqlardır. Bütün aksesuarlarla təchiz olunmuşdur, dəyərli izləyicilər. Sanitar qovşaqlardan sizə təqdim edirik. İkinci bir sanitar qovşaqdır. Görürsünüz. Mənzildə uşaq otağını sizə təqdim edirik. Buranın uşaq otağı kimi yardımçı otaq, qardırob otağı hansı təyinatla istifadə etmək istəsəniz istifadə edə bilərsiniz. Və mənzildə sizə təqdim edirik əsas yataq otağını. Girişdən daxil olduqda sol tərəfə gəldikdə bura əsas yataq otağıdır, dəyərli izləyicilər. Mənzilin qiymətini açıqlama növbəsində elan edəcəm. Mənzilə baxmaq üçün hasar bizdədir. Günün istənilən vaxtı müraciət edərək baxa bilərsiniz. Əgər sizin də satlıq əmlakınız varsa, mənzil almaq istəyirsinizsə bizə etibar edə bilərsiniz. İzləməyə davam edin. Çox sağ olun.